sabahınız xeyirli, gününüz hər zaman uğurlu olsun. Mənim əzizlərim, sizin səhətə baxırsınız. Biz canlı efirdəyik. Bu bir saat ərzində kanalı dəyişməyin. Bizə baxmağa davam edin. Çünki biz bugün piylənmədən danışacağıq. Bu bir saat ərzində və studiyamızın qonaqları ilə sizi tanış etmək istəyirəm. Həkim terapevt İmanova İradə xanım da hər şənbə olduğu kimi bugün də bizimlədir. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Və ikinci qonağımız akademik Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzi Qaraciyər Öd Kisəsi və Mədə Altı Vəzin Cərrahiyyə Şöbəsinin müdürü, tibb elmləri doktoru Şirinov Zərraf həkimdir. Sabahınız xeyir olsun Zərraf həkim. Xoş gəlmisiniz verilişimizə. Çox sağ olun. Mənim əzərim canlı efirdə isə demək siz bizə zəng edə bilərsiniz və hər iki mütəxəssisimizə öz suallarınızı verə bilərsiniz. Telefon nömrəmiz 012 510 38 04. Məhz ekranda gördüyünüz telefon nömrəsindən zəng edib mütəxəssislərimizə piylənmə ilə bağlı suallarınızı verə bilərsiniz. Amma xatırlatmaq istəyirəm ki, mənim əzizlərim, bizim verilişlərimizə təkrarın və yaxud hər hansı bir verilişi izləyə bilməmisinizsə, favorit.tv.az saytında bizə baxa bilərsiniz və yaxud da favorit.tv.com saytında. Bu iki saytda bizi izləyərkən unutmayın ki, həkimlərə öz suallarınızı da yazıb göndərə bilərsiniz və ən maraqlı sualları mən Lalə Efir vasitəsilə səsləndirəcəm. Bax belə və biz başlayırıq. Zərraf həkim, ilk sualım sizə olacaq. Hansı demək səbəblərdən piylənmə, yəni kökəlmə olur insanlarda, piylənmə nədir və beynəlxalq standartlar haqda da tamaşaçılarımıza ətraflı məlumat verədi, zəhmət olmasa. Çox sağ olun sualınıza görə. Mən ilk öncə tamaşaçıları salamlamaq istəyirəm. İkinci olaraq məni bu verilişə dəvət etdiyinizə görə səhət verilişinə, onun aparıcısına, eyni zamanda Lider Televiziyasının bütün əməkdaşlarına öz minnətdarlığımı bildirirəm. Təşəkkür edirik, çox sağ olun. İkinci, deməli, əsas sualınıza qayıdım. Piylənmə nə olan bir mövzudur? Ümumiyyətlə, insanların yaranışından etibarən bütün baxanda qidalanma bir açıq sistem şəklindədir. Açıq sistem nə deməkdir? Yəni, xaricdən biz hansısa qida məhsullarını qəbul edirik, onu həzm rabidən keçiririk və sonra isə tullantılar xaric olur. Buna açıq sistem deyirik. Açıq sistemdə bizə, deməli, kənardan qidalandığımız deməli, qidaların hər biri, bunlar karbohidratlar, yağlar, zülallar adlanan tərkibdən ibarət olmaqla və bunlar deməli, həzm traktından, birinci qida borusundan mədəyə düşür, mədədən 12 barmaq bağırsağa, oradan isə nazik bağırsaqlara keçməklə nazik bağırsaqda sorulma əmələ gəlir. Sorulduqdan sonra deməli, yağlar, karbohidratlar və zülallar parçalanaraq onlardan deməli, əmələ gələn məhsullar sonda qanda deməli, hemoqlobinin daşıyıb gətirdiyi oksigen nəticəsində yanır, parçalanır və son məhsul olaraq karbon qazı və suya çevrilir. Ancaq bu arada, deməli, bu yanmadan enerji əmələ gəlir. Bu enerji ilə isə insanlar, deməli, yaşayırlar. Bu, bunun normal fizioloji bir funksiyasıdır. İndi biz piylənməyə gəldikdə isə biz bilməliyik ki, bir insanın yaşaması üçün, həyat tərzi üçün lazım olan gün ərzində işlətdiyi enerji nə qədərdir və ondan əlavə nə ola bilər? Əgər bir insan qidalanmasında onun bir gün ərzində lazım olan enerjidən artıq bir qida qəbul eləyibsə, deməli, bunların haradasa toplanması vacibdir. Bu toplanması üçün isə Allah-Tala tərəfindən dəri altı pi təbəqələri, əzələ toxuması və belə bir toxumalar yaranmışdır ki, və orada bu ehtiyat enerjinin toplanması mümkündür. Yəni, ehtiyat enerji, yəni bizim qida qəbul elədiyimizdən artıq, yəni yanmadan artıq olan enerji pi şəklində toplanmağa başlayır. Ona görə də, deməli, beynəlxalq bir standart olaraq bir bədən çəkisi indeksi deyilən bir klassifikasiya mövcuddur. Yəni, bütünlüklə, bütün dünyada bundan istifadə olunur və köklüyün də dərəcəsi bununla ölçülür. Bu indeks nə deməkdir? Bunu istənilən tamaşaçılarımızın da hər biri bu ölçünü özü üçün ölçə bilər. Yəni, bu insanın deməli, bədən çəkisinin, onun boyunun, deməli, bədən çəkisinin kiloqramla olan ölçüsü, onun boyunun metr kvadratı ilə olan ölçüsünə nisbəti deməkdir. Yəni, bir insan əgər 90 kiloqram çəkidədirsə, boyu 1 metr 80 santimetrdirsə, onda 1 metr 80 santinin kvadratını tapırıq, 90 metri o rəqəmə bölürük. Alınan nəticə nədir? Deməli, nəticələrdən asılı olaraq 24-dən 25-dən aşağı nəticə alınıbsa, bu normal sayılır. Deməli, 25-30 arasında, 30-35 arasında olan rəqəm alınıbsa həmin indeks, deməli, bu birinci dərəcəli piylənmə var. Əgər 30-35-40 arasında bir rəqəm alınıbsa, burada piylənmə ikinci dərəcə hesab olunur.
Yox 40'dan yuxarı alınıbsa, onda burada artıq 3-cü dərəcə piylənmə və yaxud da buna morbid obezite deyilən bir xəstəlik, yəni artıq xəstəlik törədən piylənmə var. Yəni bu insanlar artıq piylənmədən, əlavə çəkidən əziyyət çəkən insanlardır və bunlara mütləq korreksiya lazımdır. Ev şəraitində demək baxan tamaşaçılar hal-hazırda özləri də bunu ölçə bilərlər. Bu çətin bir üsul deyil, yəni hər kəs öz bədəninin çəkisini bilir və boyunu bilir. Bədən çəkisinin kiloqramla olan ölçüsünü boyunun metrlə olan ölçüsünə bölüb, metrlə olan ölçüsünün kvadratına bölmək lazımdır. Yəni, məsələn, özümüzdə də bu götürə bilir. Misal üçün, mən boyum 1.75-dir. Deməli, sizin boyunuz 1.75 m-dir. Onu vurmaq lazımdır. 1.75-i iki dəfə öz-özünə vurmaq lazımdır. Çəkiniz nə qədərdir? Hal-hazırda 67. Deməli, 67-ni o alınan rəqəmə böləndə sizin bədən çəkisinizin indeksi alınacaq. Və onda bilərsiniz ki, piylənmə var, yoxsa yoxdur. Mən hesab edirəm ki, sizdə belə alamət yoxdur. Amma doktor efirdən qabaqda mənə bir kompliment elədim. Mən söylədim ki, mən darıqlamaq istəyirəm İradə xanım kimi. Amma doktor mənə söylədi ki, ehtiyac yoxdur. Sizə ehtiyac yoxdur. İradə xanım, sizinlə davamlı deyəyim bu mövzunu. Zərraf həkim demişdi ki, deməli, burada bədən çəkinin indeksi, həm də burada bel dairənin ölçüsüdür hesab olunmalıdır. Adicə indi, məsələn, riyaziyyatda çətinlik çəkirsinizsə, amma hamısının evində metrəsi var. Metrəni götürüb hər qadın öz bel dairəsini ölçüb 88-dən yuxarıdırsa, artıq sizdə gizli, nəinki piylənmə Lalə xanım, artıq sizdə gizli gedən proseslər mövcud olmayan, hələ ortalığa çıxmayan xəstəliklər baş verir. Amma siz onu hələ idarə edə bilmirsiniz. Kişilərdə isə 102-dən artıqdırsa, bel dairəsinin ölçü artıq bu kişi xeylağındadır, problem yaşayır. Məsləhət görürdüm ki, elə bizə baxa-baxa, zəhmət olmasa, ölçün, bu testi keçirdin, özünüz də baxasınız ki, doğrudan da sizdə artıq çəki var, artıq çəkidən əziyyət çəkirsiniz və yaxud da yox. Əgər artıq çəkidən əziyyət çəkirsiniz, buyurun bizə canlı efirə zəng edin. İnanıram ki, hər iki mütəxəssisimiz sizinlə öz sirləri ilə bölüşəcəklər və məsləhət görəcəklər ki, bu piylənmədən siz necə canınızı qutara biləcəksiniz. Telefon nömrəmiz 012-5138-04 və alo deyirəm ilk tamaşaçımıza. Sabahınız xeyir olsun, xoş gördük. Sabahınız xeyir xanım. Salam xanım, buyurun, eşidirik sizi. Mən ödüm partlamışdı, öddən operasiya olmuşam, ödümü çıxardıqlar. Bilmək istəyərdim, nə yemək olar, bir də öd yığılacaq mı? Dəstəyi qoymayın zəhmət olmasa, mütəxəssislərin sualı olacaq mı tamaşaçımıza? Yox, sual lazım deyil, ancaq sırf mənim işimə aid olduğuna görə cavab edirəm. Təşəkkür edirəm, minnətdarıq zənginiz üçün. Deməli, mənim işlədiyim şöbə sırf qaraciyər öd kisəsi və mədaltı vəzin cərrahlığı şöbəsidir və bu xəstələrlə il ərzində demək olar ki, bizim şöbədə bir 300-dən artıq xostektomiya, yəni öd kisəsinin çıxarılması əməliyyatı icra olunur. Bu xəstələr üçün, deməli, bunlar bilməlidirlər ki, öd kisəsi bir rezervuar rolunu oynayır. Yəni, Allah təala onu yaradıbdır ki, bizim həzmdən kənar vaxtımızda, yəni biz qida qəbul eləmədikdə, qaraciyərdə istehsal olunan öd, öd kisəsində toplanır, onun içərisində öd qatılaşır, yəni su hissəsi öd kisəsinin divarından sorulur, öd qatılaşır. Qatılaşmış öd isə həzmə daha yaxşı kömək eləyir. Və bir qida qəbul olunan zaman, 12 barmaq bağırsaqda qida düşən kimi orada bir qapaq var, öd disfinkteri deyirik. O qapaq açılır, öd kisəsi sıxılır və ora bir porsiya, deməli, öd daxil olur. Və bu da həzmi yaxşılaşdırır qatılaşmış öd. Öd kisəsi çıxarılmış insanlarda artıq bu mexanizm yoxdur. Yəni, onun ödün toplaşıb depolaşması yoxdur. Həm də onun qatılaşması mexanizmi getmir. Yəni, qaraciyərdə nə istehsal olunubsa, o birbaşa ümumi öd axarları vasitəsilə 12 barmaq bağırsağa tökülür. Ona görə də bu xəstələr bütün həyatları boyu pəhriz saxlamağa məcburdurlar və bu pəhrizin içərisində bir fərq ondan ibarətdir ki, bunlar digər insanlar kimi gün ərzində 3 dəfə yox, məcburi şəkildə 5 dəfə qidalanmalıdırlar. Ancaq qidalanma mütləq az-az və tez-tez olmalıdır. Tez-tez və az-az. Elə olmalıdır ki, bu insanlar doymasınlar. Onların gözləri yeməyin arxasınca qalsın. Bəli. Əsas şərtimiz bundan ibarətdir. Təşəkkür edirəm. Buyurun İradə xanım.
Mənim burada fikrim biraz... Bilirəm, ona görə sözü sizə verdim. Çünki verişlərin birində də belə olmuşdu. Bir cərrah studiyamızın qonağı idi. Və bir tamaşaçı zəng eləmişdi. O da söyləmişdi ki, ödündən əməliyyat olunub, öd götürülüb. Və burada mən deyərdim ki, müxtəlif fikirlər var idi. Həm canlı efir zamanı, həm reklamlara keçid alanda da biz burada özümüz müdaxilə eləyirdik bunu. Düzdür, mən də sizinlə razıyam. Mənə elə gəlir ki, hər... Kim ki ödündən əziyyət çəkirsə, mənə gəlir ki, bu pasiyentləri, bu xəstələri mütləq deyil ki, əməliyyat olunmalıdır. Yəqin hansısa məhz, bilirsiniz necə, necə sizə başa salım, elə bil ki, bu xəstənin əgər hər hansı bir fəsadı artıq varsa, məhz o zaman mənə gəlir ki, əməliyyat etdirmək lazımdır. Çünki insanlar əziyyət çəkilir. Mənim anamın da ağrıları var idi, həkimə getdi, həkim söyləmiş ki, mütləq kəsilməlidir. Kəsildi, ödü çıxarıldı, amma bir çox problemlər öd çıxarılandan sonra ortaya çıxır. Qaraciyər, düzdürmü, problemlər çıxır, istəyir təzyiq olsun, başlayıb kökəlməyə, istər istəməz, bu tərpənməyə də çox ziyandır. İradə xanım, istəyərdim ki, siz danışasınız, çünki bilirəm ki, siz razı olmayacaqsınız doktorla və sizin fikriniz çox önəmlidir, çünki tamaşaçılar hər zaman sizi dinləyirlər, amma çox üzr istəyirəm, tamaşaçımızın sualı var. Onu dinləyəm və sonra sizinlə davam edərik. Sabahınız xeyir olsun, eşidirik sizi, buyurun. Sabahınız xeyir olsun. Salam xanım, buyurun, eşidirik sizi. Mən bu yaxınlarda həkimə getmişdim. Bəli. Dedi ki, öz kisənizdə problem var, qatılaşıbdır. Qatılaşıb, aha. Hə, bəlkimə gedir də. Bəli, bəli. Onu neynəmək olar? Təşəkkür edirik sualınız üçün, buyurun. Çox sağ olun sualınıza görə. Bu da mənim ixtisasıma uyğundur, ona görə mən cavablandıracağım. Buyurun, buyurun. Ümumiyyətlə, bu əgər həkim... Müayinə eləyən vaxtı öd kisəsində qatı öd görürsə və xəstəyə deyir ki, ödün qatılaşıbdır, bu xəstəlikdir. Bu həkimin özünün savadsızlığıdır. Mən birbaşa həkim olaraq deyirəm. Çünki öd kisəsinin əsas funksiyası ödü rezervuar şəklində toplamaq və onu qatılaşdırmaqdan ibarətdir. Qatılaşmış öd bu normal bir vəziyyətdir. Yəni bu ödün xəstə olması barədə heç kim söz deyə bilməz. Ona görə də bu insanlar... Heç özlərini sıxmasınlar, onun öd kisəsi normal işləyir ki, o ödü qatılaşdıra bilibdir. Doktor, öddə bu cür problem varsa, nə zaman siz bir mütəxəssis kimi məsləhət görürsünüz ki, məhz əməliyyat olunmalıdır? Bu bir ayrı mövzunun sualıdır. Bilirəm, sadəcə olaraq iki tamaşaçımıza ikisinin də sualı demək olar ki, eynidir. Deməli, biz əgər öd kisəsində iltihab varsa, artıq burada bir kristallaşma, öd eyni zamanda maddələr mübadiləsi, pi mübadiləsi pozulubsa, bir balaca bir kristalın əmələ gəlməsi o kristallaşma mərkəzi deyilən bir rol oynayır və onun ətrafında duzlar çökərək daşların əmələ gəlməsinə bir mexanizm yaradır. Və bu daşlar da əgər xəstədə ağırlaşma vermir, ağrı tutmaları olmursa, qidalanmasında bir narahatçılıq yaratmırsa, lal daşlar deyərək qalır, ağırlaşma vermirsə biz bunlara əl dəymirik. Yəni bunlar əməliyyat olunmurlar. Təşəkkür edirəm. Biz o zaman əməliyyat təklif eləyirik ki, artıq bunlar bu daşlar özünü biruzə verməyə başlayır. İnanıram ki, tamaşaçıları aydın oldu. Ağrı əmələ gəlir, ürək bulanma, qusma yaranır, temperatura verir və sarılıq əmələ gəlir. Onlar keçirlər, ümumi öd axarında tıxanırlar və sarılıq yaradırlar. Belə hallarda artıq cərrahlar bu prosesə qoşulur və əməliyyat təklif olunur. Yəni ancaq və ancaq ağırlaşmalar varsa. Bəli, bəli, ağırlaşmalar varsa. Təşəkkür edirəm, minnətdarım sizə. İradə xanım, buyurun, sizi dinləyək. İndi onlar bu mövzuya aid məndə öz sözlərimi demək istəyərdim. Bir həkim kimi, niyə? Ona görə ki, uzun müddət məhz qaraciyərdə yaşayan problemlər, öd kisədə, mədə altı vəzidə yaşayan problemləri insanlarla mən müalicə eləmişəm bir terapiyev kimi. Siz bir cərrah kimi, mən də bir terapiyev kimi. Məsələn, mən burada demək istəyərdim ki, öd kisəsi kəsiləndən sonra istər-istəməz, yəni ki, ağırlıq düşür qaraciyərə. Adicə öd kisəni kəstirməmişdən əvvəl mən çox vaxtı tövsiyə eləyirəm ki, imkan varsa müalicə eləyin. Yəni ki, imkan varsa o vəziyyətdən çıxın. Yəni ki, bıçaq ən axırıncı vaxta dəyməlidir insana. Niyə? Ona görə ki, birinci mən o insana deyirəm ki, yaxşı, ödvü kəsdi, sonra da qaraciyərvi də kəsəcəyik. Sən düzgün qidalanmırsan, sən düzgün qəbul etmirsənsə yeməyi istər-istəməz, həmin o qatılaşma sonra baş verir qaraciyərdə. Niyə? Ona görə ki, bizim öd, ümumiyyətlə öd istehsal olunur qaraciyərdə. Bizim cərrah demiş kimi o depolanır, qatılaşır öd kisədə.
insan düz qidalanmayandan sonra həmin o qatılaşma, həmin o daşlaşma baş verir qaraciyərdə. Ondan sonra onlar uzun müddət müalicə alırlar. Sırf mənim dediyim, mənim tövsiyə etdiyim xəstələrə nədir? Birinci bitki mənşəli dərmanlardan istifadə etməyə. Yəni ki, adi mənə məşə deyirəm ki, bir var final çayı dəmləyib içmək, bir də var çox vaxtı indi bizə baxır rayon cəmaatı. Adicə indi həyətlərində yarpızı var, qətir quyruqsu var, çoban yastığı var. Onu dəmləyib için. Nəyin ki, siz kraskanı dəmləyib içirsinizsə. Həm də ki, yeməkdə. Yeməkdə həmməşə insanlar 4 saatı, mən genə də deyirəm, 4 saatı gözləməlidir. Niyə? Ona görə ki, adicə siz yeməyi qəbul etdiniz. Düzdür mü? Yeməyi qəbul olunandan sonra həzm prosesi başlayır. Çox üzr istəyirəm, bundan sonra nə baş verir? Məhz reklamlardan sonra biləcəksiniz. Reklamlarda lider kanalında, kanalı dəyişməyin, bizə baxmağa davam edin. Bir daha bütün tamaşaçıları salamlayıram. Hər vaxtınız xeyir olsun. Biz canlı efirdəyik. Sizin səhətə baxırsınız. Və əgər yeni qoşulan tamaşaçılar varsa, xatırlatmaq istəyirəm ki, bizim qonaqlarımız Akademik Tokçubaşov adına Elmi Cərrahiyyə Mərkəzi Qaraciyər Öt Kisəsi və Mədə Altı Vəzin Cərrahiyyə Şöbəsinin müdürü, tibb elmləri doktoru Şirinin Zərraf həkimdir. Sabahınız xeyir olsun. Və hər şənbə bilirsiniz ki, İradə İmanova terapevt bizimlə olur. Sizi də salamlayıram bir daha. Əziz tamaşaçılar, biz bugün piylənmədən danışırıq. Reklamlar zamanı çox maraqlı söhbətlər burada gedirdi. Hətta təklif elədim ki, yaxşı olardı ki, məhz realitçi şov olsun, reklamlar olarkən buradan nələr olunur, bunu sizə göstərək, amma yenə də xəstəliklərdən danışırdıq. Mənim əzizlərim, canlı efirdəyə bizə zəng edin, telefon nömrəmiz 012-513-804. Fikirlərinizi bilmək istəyirik, əgər arıqlamaq istəyirsiniz, buyurun bizə zəng edin, İradə xanım öz, demək, pəhrizi ilə sizi tanış edəcək. Çünki gördüyümüz kimi 3 ay ərzində İradə xanım maşallah olsun çox arıqlayıb. İnanıram ki, sizinlə bölüşəcək. Və Zərraf həkimə, şöbə müdürümüzə sualınız varsa, buyurun, zəng edin. Çox şəffaf, çox gözəl, nitqə malik və bilirsiniz nəyə görə mən bəyər sizə söylədim ki, təşəkkür edirəm ki, siz gəlmişsiniz. Çünki siz o qədər gözəl hər şeyi başa salırsınız və inanıram ki, tamaşaçılar da bugün həm sizin çıxışınızdan, həm İradə xanımın çıxışından zövq alacaqlar. Kanalı dəyişməyin, məhəmməzlərim, bizə baxın. İnsulin hormonu funksiyası nədən ibarətdir? Bilirəm ki, Radə xanım, siz bu mövzuda danışmağı çox sevirsiniz. Yox, ümumiyyətlə, indi bu reklamlardan öncə biz söhbət edirdik ki, xəzm prosesində tək öt kisə yox, mədə altı vəzində öz rolunu oynayır. Niyə biz qəbul etdiyimiz qidanı həm öt kisə, həm mədə altı vəzində olan insulin, elə bir ki, biz şəkəri qəbul etdiyicə xəzm prosesində məhz insulin qarmonu cavab deyikdir. Məsələn, insan qəbul etdiyi qidanı qəbul edəndən sonra, yəni ki, sırf mütləq bir saat vaxt keçməlidir, sonra o suyu, yaxud çayı qəbul eləyə bilər. Amma necə, Lalə xanım, insan mütləq 4 saati gözləməlidir. 4 saat ərzində o heç nə qəbul etməməlidir. Su, maya şəklində qəbul eləyə bilər. Amma məsələn, o, indi yeməyi qəbul etdi. Burada öt kisədə, mədə altı vəzidə öz rolunu oynayır. O, həzm prosesində insan bir saatdan sonra çay içib, onu ya mürəbbi ilə, yaxud qurum, ya gənd konfet, biz gənədə mədə altı vəzimizi işlədirik. Mədə altı vəzi, insulin qarmonu 2 saat ərzində işləyir. 2 saat ərzindən sonra o, yəni ki, öz rolunu oynayır. Öz rolunu oynayır həzm prosesində. Ondan sonra o yediyimiz, qəbul olunan qida mütləq sizə xeyir gətirməlidir, ziyan yox. Siz onu qəbul etsiniz, 4 saatdan mədəvinizi sakit saxlayın, heç nə ora qəbul etməyin. Siz o 1 saatdan sonra çay içə bilərsiniz, ot dəmləyib içə bilərsiniz, çiçəklər dəmləyib içə bilərsiniz. Yaxud ayrı bir ayran içə bilərsiniz. O da həzm prosesini çox gözəl köməkləyə göstərir. Doğrudan mən elə bilirdim ki, ayran dayca insanı köptürür. Çox üzr istəyirəm, davam edəcək. Telefon zəngimiz var. Sabahınız xeyir olsun, buyurun, eşidirik sizi. Alo. Alo. Salam xanım. Salam. Buyurun, eşidirik sizi. Xanım, mən sizin o elanınızdan sonra durdum, belimi ölçdüm. Bəli. 88 santi yox, məndə 95 santidir. Yəni, bu mənə bir az
Kilonuz ne kadardır boyunuz? Yəqin məndə nəsə xəstəliyi var ya, nə var. Amma siz deyirsiniz ki, 4 saat yemeği arasında vaxt ötürün də. Mən 6-7 saat ötürürəm, inanın. Sonra məndə kökərmə gedir yəni. 6-7 də çoxdur da, 6-7 də olmaz. Məhz 4 olmalıdır, xanım. Yox, bu çox üzr istəyirəm. İradə xanımla davam edin. Digər sualınız olacaqmı? Başqa sualınız var yoxsa? Onlar mən sual verim. Bir dəqiqə üzr istəyirəm. Yəni 88 deyil, məndə ölçü 95-dir. Mən neyiniyim? Buyurun, sualınızı verin. Xanım, mən bilmeyi istəyirəm. Siz deyirsiniz ki, 6 saat siz qida qəbul etmirsiniz. Siz çayı belə içəndə neyləsə qəbul edirsiniz? Çay içirəm. Hə, çayı elə bilə içirsiniz? Çay içəndə də heç nə qəbul eləmirəm. Yox, konfetlə. Konfet. Vəssalam. So, konfet. Siz gənə insulin qarmonu istifadə edirsiniz. Siz artıq nə idisə, o çevirir piyə. Aha. Mən ona görə deyirəm ki, sırf bizi ilə bağlantı saxlayın. Mən sizə adi telefonla, mən demirəm mənim yanıma gəlin, mən insanlara kömək eləmək istəyirəm ki, 4 saat ərzində siz 1 saatdan sonra çayı qəbul eləyə bilərsiniz. Siz 1 saatdan sonra nə istəyirsiniz, içə bilərsiniz, maya şəklində intası, kimyəvi maddələr yox, soklar yox. Mən ona qadağa qoyuram, təbii məhsullar. Amma heç nəysiz. Mən yenə təkrar edirəm. Quru meyvə olar mı? Yox. Quru meyvə də olmaz. 4 saat nə deyə? Boş çay ya su. Boş çay. O inansız 3-4 gün. Amma qazlı içki də olmaz. Yox. Onu 4 gün sizə, siz əziyyət çəkəcəksiniz. 4 gündən sonra təbii. Hə, sonra elə rahat təbii hər şeyi qəbul edirsiniz. İnsan orqanizmi öyrəşir. Məsələn, o xəstə bundan əvvəl demişdi ki, qara ciyərdə piyləmə. Bizdə bu Yapon gavalısı var. Onun tərkibində bu təbii liftdir. Təbii lift nədir? O elə bir ki, siz evi necə pulisosluyursunuz, təmizləyir. Bu da təbii liftdir. Sizin bədənvizə girib, sizin mədə bağırsağınızı pulisosluyur. Bax, belə kobud şəklində deyir. Amma rahat şəkildə başa toz soran rolunu oynayır. Məsələn, bunun tərkibində olan mələk otu, biyan kötüyü, yəni ki, puera çayın ekstraktı, bir də 5 çürə probiotik. Onlar qoymur ki, burada işlədici funksiyanı kimdə Lalə xanım rol oynayır. Kimdə artıq piylənmə var, kimdə artıq şlaklar var. Onlar, məsələn, bu gavalını qəbul etdiyicə, üzr istəyirəm, ayaq yoluna 5 dəfə də 6 dəfə gedirlər. Amma sırf mədə bağırsaq təmiz formada olanda, onlar ancaq bir dəfə, bircə dəfə, yəni ki, ayaq yoluna məcbur olurlar çıxmağa. Burada mələk otu, biyan kötüyü olduğuna görə, onlar həm sidik qovucu rolunu oynayır, həm işlədici rolunu oynayır, həm bağırsaqda olan problemləri bərpa edir. Niyə? Burada 5 cürə probiotiklar. Onlar qoymur ki, burada işlədici funksiya geçsin. Onlar qoymur ki, mədə bağırsaqda pozulma əmələ gəlsin. Məsələn, uzun müddət antibiotiklar qəbul eləyən xəstədə, uzun müddət hansısa əməliyyatdan sonra istər-istəməz orada mədə bağırsaqda pozulma əmələ gəlir. Onlara sonra uzun müddət, yəni ki, fermentativ preparatlar verirlər, məsələn, probiotiklar verirlər. Amma burada sırf bir dənə təbii gəvalının içində, bunlar hamısı bir yerdə toplanıb. Elə bir 5 dənə dərman, bir dənə gəvalıda, təbii gəvalıda. 94-cü ildən mən öz institutu qurmuşdum. O vaxtında mən həm məşəyə mil atmışam təbii yollarından sağalmağı. Xoşlamamışam mən kimyəvi maddələr. Kimyəvi maddələri adicə insan qəbul etdiyicə, istər istəməz qara ciyərdə, mədədə, böyrəklərdə siz problem yaşayırsınız. Mütləq adicə indi məcbur şəkildə əməliyyata düşəndən sonra siz məcbursunuz antibiotik alıb, məcbursunuz kimyəvi dərmanlara qəbul etməyə. Amma sırf mütləq ondan sonra siz mədə bağırsağınızı təmizləməlisiniz. Həm bərpa eləməlisiniz o problemləri ki, hansız ki siz yaşayırsınız. Məsələn, burada Laləhan 30 gün preparatı var. 30 günün tərkibində çəxrayı radiola var. Onu rus dilində deyirlər krasnaya şotka, yəni ki, qırmızı süpürgə. Qızırmızı süpürgə nə rolunu oynayır? Burada nəinki bud nahiyyədə olan piyləri parçalayır, nəinki qarın nahiyyədə olan piyləri parçalayır. Hətta indi çox qadınlar yaşayır fibromioma, mioma, mastopatiya, sonra polikistoz. Onlar nə qədər dəvə dərman alırlar, xroniki dərmandan asılı olurlar. Çox vaxtı ginekologda müraciət eləyəndə, indi adicə androloqlara, androloqlarda 40 yaşından sonra istər-istəməz kişilərdə qarın nahiyyədə piylənmə gedir. Onlar yəni ki, hiperplaziya problemləri yaşayırlar. Burada bu qırmızı süpürgə o problemləri bərpa edir.
Yəni ki, o funksiyaları, o qarmanal mənşəli problemləri, estrogenlə və testosteronla olan problemləri tənzimləyir. Təbii yolla. Bəli. Bəs çox üzr istəyirəm, bəs oksitarın preparatı? Oksitarın preparatı. Mən ki, bu çox gözəl preparatdır. Məsələn, İndi ürək xəstələri, sonra şəkər xəstələri uzun müddət məcburdurlar dərman qəbul etməyə. Statinləri onlar ömrünün axırına kimi qəbul edirlər. Təzyiq salan dərmanları onlar ömrünün axırına kimi qəbul edirlər. Yəni şəkər dərmanları onlar ömrünün axırına kimi onu qəbul edirlər. Amma onlar bu dərmanları qəbul etdikcə, onlar əziyyət çəkirlər mədə bağırsaq sistemində. Onların çoxsunda, əksərində qəbzli problemi yaşayırlar. Onlar əziyyət çəkirlər artıq çəkiklə. İnsan adicə sağlam insan kökələndə o pləkanı qalxa bilmir. Bəli, təngi nəfəs olur. Təntir. Görün onun ürəyi xəstədir, artıq çəki. O yazıq nə tər pləkanı qalsın, Lalə xan. Burada bu gözəlliyi odur ki, həm mədə bağırsağı təmizləyir, həm damarları möhkəmləndirir, həm təzyiqi aşağı salır, həm mədə bağırsağı sütürür. Həm göz dama, beyin daxili təzyiqi aşağı salır. Yəni ki, burada çoxla bir dəfə mən bir xəstə yanına getmişdim. Yəni ki, təzə müalicədən çıxıb, həm ürək problemi yaşayır, həm şəkər dərmanı. Deməli, xəstə, həkim normal bir müalicə yazıb, təyinat yazıb ona. Əlində tutub 8 dənə dərman. İradə xanım, mən bunu içsəm, deyir, özüm xəstə olaram. Mən dərmanı yiyəcək ki. Bu məni öldürəcək. Axı, meydan bunu necə həzm eləsin, doğrudan da. Hərdən həkimlər o qədər dərman yazır ki, yazıq pasiyentlər. Adi, bizdə bir gözəl həkim var idi, mən uzun müddət hərbidə çalışmışam. Orada, hərbi klinikada. Hərbi klinikada, orada bizdə bir gözəl polkovnik var idi, o deyirdi həm məşə. Ağır xəstəyə 7 dərmandan çox dərman yazmayın, 7 dərmandan çıxmayın. Yəni ki, mən onu həqiqə çox gözəl insandır, çox savadlı həkimdir. Mən belə həkimlərin qabağında görürəm. Bax, zərraf doktordan indi dedi ki, məsələn, cərrahla çox vaxt dedi ki, kəsim. Kəsim. Amma o dedi, kəsmir. Mən ona görə dedim, ona görə dedim. Mən də elə dedim. Çox vaxtı cərrahlarla mən spor edirəm. Çox üzr istəyirəm. Əziz tamaşaçılar, mənim əzlərim, oksitarın preparatları Bakıda bir çox apteklərdən əldə edə bilərsiniz. Buyurun, müraciət edin apteklərə. Həm gavalı, həm oksitarın preparatı, həm 30 gün preparatı məhz Bakıda apteklərdə var. Əziz gəncəllər, bunun üçün Bakıya gəlmək lazım deyil, çünki Gəncədə Atatürk prospektində yerləşən aptekdə bu preparatları, həm bu bütün 3 preparatın əldə edə bilərsiniz. Telefon nömrəni söyləmək istəyirəm Gəncədə olan aptekin 022-265-06-46, 022-265-06-16 və qaynar xət var, əgər bu preparatlar haqda daha ətraflı məlumat əldə etmək istəyirsiniz və yaxud İradə xanımla əlaqə saxlamaq istəyirsiniz. Buyurun, zəng edin 012-404-31-35 telefon nömrəsini, amma xahiş edirəm, məhz efir bitəndən sonra bu nömrəyə zəng edin. Efirdə, canlı efirdə sual verə bilərsiniz, 012-510-38-04 telefon nömrəmizə zəng edin və hər iki mütəxəssimizə öz suallarınızı verin. Zərəf həkim, arıqlamaq üçün hansı cərrahiyyə korreksiya üsulları mövcuddur? Çox sağ olun sualınıza görə. Deməli, biz İradə xanımın dediyi bütün tədbirlər görüldükdən, yəni dieta deyilən, pəhriz deyilən bir işləri apardıqdan sonra baxırlar ki, insanlar artıq çəkidən xilas ola bilmirlər. Bəli. Bu bizim demək olar ki, zamanımızın xəstəliyidir. Artıq bütün dünyada, birinci olaraq Amerika Birləşmiş Ştatlarında və Avropada demək olar ki, insanların əksəriyyəti bədən çəkisinin artıqlığından əziyyət çəkir, piylənmədən əziyyət çəkir. Ona görə də həkimləri daimi olaraq düşündürür ki, hansı üsullardan istifadə eləmək olar ki, bunları korreksiya eləmək mümkün olsun. Yəni, artıq əgər bir pəhriz məsələləri, davadərman kömək eləmirsə, onda bu artıq bədən çəkisi olan, piylənmiş olan insanların cərrahi üsullarla bədən çəkisinin korreksiyası mövcuddur. Bəli. Bunlar da demək olar ki, 2000-ci ildən bəri olaraq, birinci Amerika Birləşmiş Ştatlarında və sonradan isə Avropada, indi hal-hazırda demək olar ki, Türkiyədə, yaxın respublikaların çoxunda və Azərbaycanda da bu cərrahi üsulları öyrənilib və tətbiq olunmaqdadır. Bunlar hansılardır? Birinci üsul ən asan və cərrahi müdaxilə olunmadan
endoskopik olarak yerine getirilen mədənin içerisine bir şarın, rezin şarın yerleştirilmesi ve onun içerisine 500 mg fizyoloji məhlulu yerleştirilir ve böylelikle mədənin içerisinde tutum yaranır. Deməli bu 6 ay müddətində onu daşıyır. Bu birinci üsuldur. Görüntülər ekrandadır, tamaşaçılar görürlər. Onların haqqında lazım olsa ətraflı məlumat verərəm. Üsulların ayrıcılıqla adını deyim. Deməli, ikinci üsul, bu da bir Ukrayna əsilli bir həkim cərrahın Amerikada yaşayır. Deməli, onun təklifidir. Məsələn, doyma hissiyatı yaratmaqdan ötürün, mədənin boğaz hissəsi deyərik. O hissiyə bir bəndin, kəmərin qoyulması üsulundan ibarətdir. Bu da deməli, bu əməliyyat yoluyla ya açıq və yaxud da ki laparoskopik olmaqla, açıq olmayan deməli, laparoskopik üsulla icra olunur və burada da eyni zamanda mədənin doyumluq hissini yaratmaqdan yana olan bir üsuldur. Bundan sonra alimlər, cərrahlar biraz da qabağa gedərək deməli, bypass üsulu deyilən bir üsuldan istifadə edirlər. Yəni mədənin həcmi balacalaşdırılır. Bir deməli qida borusuna yaxın kardial hissədə bir balaca mədə rezervuarı saxlanılır və nazik bağırsaq iki hissəyə bölünərək nazik bağırsağın bir ucu mədənin o balaca hissəsinə ötürücü üçün birləşdirilir. Digər ucu isə deməli çıxacaqda U şəkilli anastomoz yaradılır. Buna bypass əməliyyatları deyilir. Doktor, çox üzr istəyirəm. Bu bütün üsullardan daha ətraflı məlumat verəcəyik, amma reklamlardan sonra, çünki lider kanalında reklamlardır. Kanalı dəyişməyin, bizə baxmağa davam edin. Devam edirəm, mənim sizin səhətə baxırsınız və reklamadan öncə Zərif Hakim arıqlamaq üçün cərrahiyyədə istifadə edən korreksiya üsullardan danışırdı və zəhmət olmasa bypass əməliyyatdan bizə biraz məlumat verin, doktor. Bəli, bu bypass əməliyyatları hazırda deməli cərrahiyyədə geniş tətbiq olunan əməliyyatlardır. Bu zaman deməli mədə iki hissəyə ayrılır. Onun yuxarı kardial hissəsində balaca bir mədə rezervuarı saxlanılır və nazik bağırsaq da iki yerə bölünərək nazik bağırsaqla bir aparıcı anastomoz U şəklində yaradılır və nazik bağırsağın 12 barmaq bağırsaqdan gələn ödü və mədaltı vəzi şirəsini gətirən hissəsi isə aşağıda U şəkilli anastomozlaşdırılır. Beləliklə, məqsəd nədən ibarətdir? Burada mədənin iki funksiyası, həm rezervuar funksiyası balacalaşdırılır. Yəni, mədə əgər 3 litr tuturdusa artıq 50-100 millilitrdən artıq tutumu qalmır. Eyni zamanda mədənin evakuator funksiyası, yəni sorulma, nazik bağırsaqda sorulma prosesi qarşısı alınmış olur. Sorulma nazik bağırsağın yarı hissəsində olduğuna görə bu xəstələrdə deməli piylənmədən əziyyət çəkənlərdə arıqlama baş verir. Bu deməli fikirləri inkişaf elətdirərək son zamanlar daha çox deməli bundan öncə göstərdiyim misalda bir sıra ağırlaşmalar, yəni 3 anastomoz qoyulduğuna görə o anastomozların hər birindən əməliyyatdan sonraki ilkin 10 gün müddətində çatmazlıqlar əmələ gələ bilər. Qarın boşluğuna öd, mədaltı vəzi şirəsi sıza bilər və belə olanda xəstələr təkrar əməliyyata məruz qalırlar. Bu əməliyyatlar bəzən çox ardıcıllıqla deməli, bir-birinə ağırlaşmalar verə bilirsə, sonra da tam qastrektomiya dediyimiz, yəni mədənin tamam çıxarılması deyilən bir əməliyyatla sonuçlana bilirlər. Bu ağırlaşmalar olmasın deyə son zamanlar ədəbiyyatda və Avropada, eyni zamanda Azərbaycanda da hal-hazırda daha çox istifadə elədiyimiz, deməli, sliv qastrektomiya deyilən bir əməliyyatdan istifadə olunur. Bu zaman əməliyyatıdır, doktor? Deməli, ekranda göründüyü kimi bu zaman mədənin kiçik əyriliyi saxlanılır. Aha. Onun içərisində kiçik əyriliyi qorumaqdan ötürün bir 32 və 40 santimetr, 40 millimetr diametrində olan bir boru, mədə borusu saxlanılır. Onun ətrafında laparoskopik üsulla mədənin böyük əyriliyi boyunca demək olar ki, çox hissəsi deməli, endoskopik steplerlər tikib və kəsə bilən alətlər vasitəsilə kəsilərək mədənin daha çox hissəsi, yəni 9-dan 8 və yaxud da 10-dan 9 hissəsi götürülür. Bu zaman mədə bir boruya çevrilir. Yəni qida borusunun davamı olaraq həmin boru gəlir və 12 barmaq bağırsaqdan keçir. Bu zaman deməli, daha üstün cəhəti ondan ibarətdir ki, burada bir tikiş sahəsi olur və bu bir tikiş sahəsini əgər steplerlə yaxşı tikilib və onun üzərindən fasiləsiz tikişlər aparılıbsa, bu xəstələrdə əməliyyatdan sonraki anastomoz və yaxud da ki, yaranın tutulmazlığı çox az təsadüf olunur. Yəni, bu hal-hazırda daha müasir sayılan bir üsuldur. Ancaq alimlərimiz bunun da ağırlaşması ola biləcəyindən dolayı
daha müasir üsullar fikirləşirlər ki, məsələn, bundan sonra nə eləmək olar? Bu əməliyyatlardan sonra demək olar ki, bir il ərzində xəstələr bədən çəkisinin 70%-nə qədər itirmiş olurlar. 50-70%. Bu da artıq bir insanın 50 kilodan artıq bir il ərzində çəkisinin azalmasına gətirib çıxarır. Əgər daha çox çəkiyə malikdirlərsə, ondan sonra bundan sonra da bu şəkildə deməli o sliv gastrektomiyanın şəkli verilibdir. Görürsüz böyük mədə necə balacalaşır. Onun artıq tutumu hardasa 200 mililitrə qədər olur. Ona görə də bu insanlar çox qida qəbul edə bilmir. Bir stəkandan artıq bir armudu stəkan qədər içə bilmirlər. O qədər yedisə artıq bu doymuş olur. Ona görə də bu insanlar deməli heç bir pəhriz gözləmədən bunları qidanı qəbul eləyə arıqlayırlar. Amma bunun da ağırlaşmalarını fikirləşəndən sonra indi Rusiyada əlavə məsələn bu sliv 2 deyilən əməliyyatlar var. Bundan sonraki slayt zəhmət olmasa. Deməli bunlar nə edirlər? Mədəni yuxarıdan aşağıya boylama yenə 2 hissəyə ayırırlar və o hissənin artıq hissəsini mədənin kəsib atmırlar. Onu bir deməli fundoplikasyon manjet şəklində qida borusunun ətrafında doluyub saxlayırlar. Bayaq dediyimiz o bəndə oxşar bir bənd yaradırlar. Həm burada deməli mədənin funksiyaları, yəni onun B12 vitamininin sorulması, kaslın daxili faktoru dediyimiz faktorun qorunmasına gətirib çıxarır. Həm də bir rom yaradırlar ki, o rom eyni zamanda mədədən qida borusuna refluksun qarşısını alır. Bundan başqa eyni zamanda elə bir üsul var ki, artıq burada orqanı itirmir. Bundan sonraki slayt zəhmət olmasa. Burada isə deməli gastropleksiya deyilən bir əməliyyatdır. Bunu da rus alimləri düşünüblər. Deməli burada mədənin böyük əyriliyi boyunca ancaq sereseroz tikişlər qoyulmaqla onun divarını içəriyə qatlayırlar. Bayaq gördüyümüz kimi deməli mədənin həzmi tamamilə balacalaşır və mədənin o sekretor funksiyası da yerində qalır. Yəni bunun B12 vitamininin sorulması, istehsalı və sorulması üçün kaslın daxili faktoru qalır və mədə şirəsinin də deməli istehsalı qalır. Və bu xəstələrdə axırıncı göstərdiyim əməliyyatda ümumiyyətlə ağırlaşma yoxdur. Və istənilən bir vaxtda da xəstə əgər çox arıqladısa, yerinə qaytarmaq mümkündür. Yəni o tikişləri söktükdən sonra mədə öz funksiyasını yenidən bərpa eləyə bilər. Bu əməliyyatlar da dediyim əməliyyatlar endoskopik üsulla icra oluna bilər. Yəni istənilən əziyyət çəkən insanlarımız varsa, müraciət edə bilərlər. Mən bilirəm ki, Azərbaycanda belə xəstələr çoxdur və onlar da demək olar ki, ya Avropa ölkələrinə ya Türkiyəyə başvururlar. Sizin bunu danışarkən mən fikirləşdim ki, biz yazıq insanlar kimlər ki, bu xəstəlikdən əziyyət çəkirlər, həmişə hansısa başqa xarici ölkələrə üst tuturdular. Amma buyruq gələ bilərlər. Amma artıq Azərbaycanda bu cür gözəl əməliyyatlar aparılırsa, xarici ölkələrə getmək artıq məncə ehtiyac yoxdur. Elə zərəf həkimə müraciət edə bilərsiniz mənim əzizlərim. Buyurun. Gəlin klinikaya və zərəf həkim, mədəyə rezin şarın yeridilməsi, bunun hər hansı bir fəsadı əməliyyatdan sonra ola bilərmi, yoxsa yox, mümkün deyil? Deməli, bu barədə bir balaca geniş məlumat verim. Zəhmət olmasa slaydı göstərin. Deməli, bu ekranda gördüyünüz belə bir, bu Avropa ölkələrində istehsal olunur. Həmin rezin şar budur, düzdür mü? Deməli, bu onun ucluq hissəsində rezin şardır. Sonra isə o, deməli, mədəyə yeridildikdən sonra onun çöldə qalan hissəsidir ki, hansı ki oradan rezin şarın içərisinə fizoloji məhlul yeritmək lazım gəlir. Yəni, bu üsul cərrahi üsul deyil, endoskopik icra olunan bir üsuldur. Sadəcə vena daxili sedasiya şəraitində, endoskopik kabinetdə bu xəstələrə həmin balonun yeridilməsi mümkündür. Deməli, bu şar mədəyə yeridildikdən sonra onun ucluğundan 500 ml fizoloji məhlul yeridilir və şar o, deməli, çöllə əlaqəsi olan boru hissəsindən açıla bilir. Endoskopla onu açıb, həmin rezin borunu xaric edirik. 6 ay müddətində həmin şar mədənin içərisində qalır. Ekrandan da göründüyü kimi, deməli, bu mədənin həcminin 3-dən 1-ini tutur. Və bunu tutan zaman xəstələrdə deməli bir doyumluq hissiyyatı yaranır. Yəni bu, heç bir qida qəbulləmədiyi halda mədənin içərisində o şar var deyin, psixoloji olaraq oradan gedən impulslar mərkəzə ötürülür və bu xəstələrdə bir doyumluq hissiyyatı olur. Yəni, aclıq əmələ gəlmir və bunlar qida qəbul eləyəndə də ikinci bir tərəfdən deməli mədənin həcmi balaca olduğuna görə, yəni o şar tərəfindən onun həcmi tutulduğuna görə qəbul olunan qidanın miqdarı az olur. Yəni, az qida qəbul edirlər. Doktor, çox üzr istəyirəm. Hansı pasiyentlərə bu cür əməliyyatlara gəlmək olmaz?
Deməli bu bayaq bundan öncə fikrimdə dediyim kimi bədən çəkisi indeksi 30-dan aşağı olan insanlara bunu eləmək mümkündür. Yox, amma hər hansı misal üçün o xəstəliyi var. Şəkər diabeti misal üçün var. Yox, şəkərli diabetin və yəni, digər yanaşı xəstəliklərin təsiri yoxdur. Hı-hı. Sadəcə olaraq bu üsulla çoxlu arıqlama, yəni bədən çəkisini çox itirilməsi mümkün deyil. Mümkün deyil. Mümkün deyil. Bu ancaq 20%, 30% miqdarında arıqlamaq mümkün olur 1 il ərzində. Korrektdir. Ancaq bunu da uzun müddət saxlamaq mümkün deyil. Yəni 6 aydan artıq bunu mədədə saxlamaq olmaz. Hı-hı. Deməli bu özü polipropilen deyilən bir maddədən əmələ gəlibdir. O da müəyyən müddətdən sonra, yəni 6 ay ərzində dözür. Hı-hı. Ondan sonra ancaq cırıla bilər, müəyyən hadisələr baş verə bilər. O olmasın deyə ondan artıq saxlamaq olmaz. Amma məsəl üçün 6 aydan sonra, 7 aydan sonra bir daha müraciət edə bilərlər. Bir də o çıxarılmalıdır. Onun yenisi ilə əvəz olunmalıdır. Əvəz etmək olar. Əvəz etmək mümkündür. Bəli, bu da onun çıxarılması da asandır. Yəni endoskopla yenə mədəyə girilir. Onun divarından balaca bir deşiyi açılır və o deşikdən onun içərisindəki maye sorulur. Sonra isə onu endoskopun tutqacı vasitəsilə tutub, endoskop öz arxası ilə onu mədədən xaric edə bilir. Əsas əks təsiri yoxdur bu əməliyyatın? Yan təsirləri yoxdur. Hı-hı. Sadəcə olaraq bir insan öz mədəsində yad bir cismi daşımaq hissiyatı yaranır. Hı-hı. Bu adam hiss eləyir ki, onun mədəsində nəsə bir yad şey var. O da müvəqqətdir. Bu da əlbəttə sonradan uyğunlaşır. Bəli, amma bununla çox, məsələn, piylənmədən yaxa qurtarmaq olmur. Əsas mənfi tərəfi bundan ibarətdir. Buyurun, çox az Firadə xanım. Mən tövsiyə eləyərdim ki, məsələn, mən indi baxdım, ümumiyyətlə zərraf doktora çox böyük hörmətim var. Gözəldir, amma yenə tövsiyə eləyirin ki, çatdırmayın özünüzü bu vəziyyətə. Təbii üsullarla olar çəkini atmağa, yəni ki, həftəyə 2 kilo rahat çəkini atmaq olar. Yəni ki, yenə də mən dediyim kimi çalışın təbii düzgün qidalanın. Düzgün qidalanın. Düzgün necə? Ümumiyyətlə hər bir şey yeyin. Sadəcə 4 saat ərzində o radəni saxlayın. Çörəyinizi yeməkdən əvvəl çayınızı için təbii məhsullarla. Konfetdən istifadə eləməyin, yəni ki, konfetdir, yəni ki, mürəbbədir, şəkər tozudur, qənddir. Bunlar... Nəfsimizi saxlamalıyıq bir sözlə desək. Ümumiyyətlə çalışın, ancaq təbii məhsullara yol verin. Çalışın, məsələn, axırıncı qidabız olsun 20:00-da. Yenə də o qida nədən ibarət olmalıdır? Məsələn, mən tövsiyə eləyərdim insanlara çoxlu badam yeməyi. O badamı onlar böyük mədiyədə doyunca yeyə bilərlər. Niyə? Ona görə ki, badam ürək xəstəliklərinə də xeyirdir, şəkəri aşağı salır, amma misal üçün... toxumlu Hı-hı. saxlayır, piyləri əridir. Həm də bir araşdırma aparmışdır Lalə xanım. Deməli, Pakistan şəhərində bir yer var idi, orada hərçəng xəstələri yox idi. Araşdırma apardılar, demək orada insanlar badam məhsuldan boldu. Hı-hı. Onlar səhər, gün, orta, axşam badam yeyirlər. Hı-hı. O badam istifadə elədikcə siz həm çəkiviz aşağı salırsınız, həm ürək əzələriniz möhkəmlənir, həm şəkəriniz aşağı salır, həm də arıqlayırsınız. 8-dən 9-dan sonra insan acıyır, qatıq və yaxud süd qəbul edə bilərmi? Ayran. Qəbul eləyə bilər. Məsələn, mən deyirəm, tövsiyə eləyirəm. Məsələn, hansısa çiçəyi, o baxır təzik xəstəsidirsə, o içir kəkotu, məsələn. Bağırsaq xəstəsidirsə, qətir quyruğu. Mədə, öd, qara ciyər xəstəsidirsə, ona aid çiçəkləri. Mən süd içirəm. Yuxuya getməmişdən öncə bir stəkan özümü çox rahat hiss eləyirəm. Qatıq da yemək məsləhət görülür. Ayran mən südü içirəm Lalə xan sərsər. Mən xoşlayıram sərsər. Mən gecə də səhər də hətta dərmanları belə qəbul edərkən mən məzlərim. Görürsünüz ki, mədədə ağırlıq var. Həmin o dərmanları zəhmət olmasa su ilə yox, südlə içsəz çox xeyirlidir. Düzdürmü? Ədəbiyyatdan bir arıqlamaq və yaxud da ki, uzun ömürlük haqda Meşnikovun bir nəzəriyyəsi var. Buna qatıq nəzəriyyəsi deyirlər. Yəni, hər insanın axşam yatmadan öncə bir stəkan qatıq içib yatması məsləhətdir. Bu, həm bağırsaqların tonusunun Super. Saxlanılmasında, həm də uzun ömürlüyün yaranmasına səbəb olur. Çox xoşdur mənə ki, verilişin sonuna yaxın heç olmasa bir həkim mənimlə razılaşdı. Təşəkkür edirəm Müradə xanım sizə, Zərəf həkim sizə. Çox şad oldum ki, bugün studiyamızın qonağıydınız. Növbəti verilişlərdə inşallah sizinlə bir daha görüşəcəyik. Mən məzlərim bax belə. Təşəkkür edirəm ki, bu bir saat ərzində bizimlə idiniz, bizə baxırdınız. Sağlamlığınızı çalışın ki, qoruyasınız. Həftənin birinci günü bizə bax
baxmağı unutmayın. Sonunda belə bir gözəllik salonuna təşəkkür edirəm. Ustam Şəbnəmə, əziz xanımlar, həmin salon 28 Molla üzbəyüzdə yerləşir. Telefon nömrələri 012-400-40-95-16. Unutmayın ki, mənim əzlərim, əgər hər hansı verilişimizi qaçırmışsınız və yaxud bizə təkrarın baxmaq istəyirsiniz, buyurun favorit.tv.az saytında bizə baxın və yaxud favorit-tv.com saytında. Bu iki saytda bizim verilişlərimizi izləyərkən unutmayın ki, həkimlərə öz suallarınızı da yazıb ünvanlandıra bilərsiniz. Mən Lalə onları hər birini səsləndirəcəm. Salamat qalın mənim əzlərim. İnşallah həftənin birinci günü görüşərik. Salamat qalın.